Bugün 35 saylı Xətai 3-cü seçki dairəsindən millət vəkilliyinə namizəd Rauf Arifoğlunun Şəms mərasim evində seçicilərlə növbəti möhtəşəm görüşü keçirilib. Toplantıda namizədlə yanaşı onun həmkarları, gündəlik Teleqraf Media Qrupunun rəhbəri Aynur Cəmal, Arifoğlunun vəkilləri Profesor Sabiq Maliyyə Naziri Salih Məmmədov, Şəhid Adası Qarabağ qayısı Hacı Əkbər Rüstəmov, Azərbaycan Vətən Müharibəsi Veteranları İctimai Birliyinin Xətai rayon təşkilatının sədri Sabit Kazımov, Rauf Arifoğlunun vəkili tanınmış həkim Seyfəddin Əsəd, Ana Vətən Partiyasının sədr müavini Arzuman Abdülkərimov, iş adamı Mürvət Həsənli, Mirtağı Məscidinin axundu Seyid Mircəfər ağa iştirak ediblər. Görüşdə seçicilərin böyük qələbəliyi müşahidə olunub, yüzlərlə iştirakçıdan bir qismi ayaqda, bir qismi isə bayırda qalaraq namizədi dinləmək məcburiyyətində qalıb. Arifoğlu bugünə qədər sözü gedən dairədə görülən işlərlə bağlı məlumat verib. O, əhalinin problemlərindən xəbərdar olduğunu, hər görüşdə bu ərazinin ayrı-ayrı küçələrində insanların əziyyət çəkdiyi məsələləri öyrəndiyini deyib və bunların həlli üçün lazımi addımlar atıldığını yada salıb. Mən əzizlərim, bu dairəyə gələndən çalışdığım, irəli sürdüyüm tək bir strategiya olub. Ərazini Azərbaycanda aktuallaşdırmaq siyasətin, dövlətin, müxalifətin, cəmiyyətin, medianın və hər kəsin diqqətini bu dairəyə yönəltmək. Allaha bir şükürlər olsun ki, çox şükürlər olsun ki, ilk andan bunu bacarmışım. Hal-hazırda ölkənin döyülən ürəyi və bu seçki kampaniyasının ulduzu 35 saylı Xətai 3-cü seçki dairəsidir. Hər kəs sizə baxır, hər kəs sizlə düzlənir, hər kəs sizin namizədlərinizin yarışmasından, hər kəs sizin namizədlərin mübarizəsindən nümunə götürür, öz kampaniyasında istifadə edir və bu zamanda burada əsas qəhrəman sizlərsiniz. Siz olmasanız, xalq olmasa, onun səsi mövqeyi, onun seçimi olmasa, bunların heç biri təbii ki olmaz. Biz öz-özümüzə kimin üçün yarışasıyıq? Biz öz-özümüzə kimin üçün demokratiya yarışı keçirəcəyik? Təbii ki, əsas xalqdır, onun rəyidir, onun fikridir, onun seçimidir. Rauf Arifoğlunun vəkili Hacı Əkbər Rüstəmov isə seçicilərə müraciət edərək onların namizədə səs verməyə çağırıb. Qarabağ qayısı 35 saylı Xətai 3-cü seçki dairəsinin seçicisi olan Polad Əliyev çıxışında Rauf Arifoğlunun hər zaman Qarabağ qaziləri ilə maraqlandığını deyib. Gündəlik Teleqraf Media Qrupunun rəhbəri Aynur Cəmal isə çıxışında seçicilərin Rauf Arifoğluna inandığını, etimad göstərdiyini bildirib və onların bu etimada görə heç zaman peşman olmayacaqlarına əminliyini ifadə edib. Rauf Arifoğlunun vəkili tanınmış həkim Seyfəddin Əsəd, Arifoğlunun gəncliyindən bəri tanıdığını, onun fəaliyyətini yaxından izlədiyini vurğulayıb. Onun sözlərinə görə bu ömür yolu seçicilərə onu seçmək üçün ciddi əsas verir. Rauf Arifoğlu daha sonra yenidən söz alaraq digər namizədlər, onların tərəfdarları barədə də danışıb. Onlara da sayğı ilə yanaşdığını və seçildikdən sonra hər kəsin vəkili olacağını açıqlayıb. Rauf Arifoğlu həmçinin məlumat verib ki, bugün 35 saylı Xətai 3-cü seçki dairəsindən deputatlığa namizəd Gülşən Fərzəliyeva onun xeyrinə namizədliyini geri götürüb. O, həmin namizədin də onu dəstəkləyən seçicilərin də etimadını doğrulacağını vəd edib. Tanınmış telejurnalist Xoşqədəm Hidayətqız da tədbirdə iştirak edərək Xətai seçicilərini Rauf Arifoğluna səs verməyə çağırıb. Tədbir həm də seçicilərin coşqulu çıxışları ilə yadda qalıb. Onlar artıq öz seçimlərini etdiklərini deyərək Arifoğluna dəstək və etimadlarını ifadə ediblər. Rauf bəy, siz biz namizəd kimi verdiyiniz vədlərin arxasına duracaqsınız və millətin sözünü, millətin haqq sözünü Milli Məclisə qaldıracaqsınız və onlara uyğun olan qanunların qəbul olunmasında əlinizdən gələn edəcəksiniz. Mən bir gənc kimi ailəmlə qatıldım bura və mən hər birinizdən xahiş edirəm. Bütün Azərbaycan gənclərindən və məhz 35 saylı dairənin gənclərindən xahiş edirəm ki, 9 fevralda məhz ailəlikcə seçkilərə qatılaq. Rauf bəyə